Rusiya hərbçilərinin Qarabağdan çıxması Amerika Birləşmiş Ştatlarını narahat edib deyəsən. Nəsə özlərini narazı aparırlar. Necə olur ki, Rusiyanı illər boyu Abxaziyadan, Dnestriyanıdan və digər ərazilərdən çıxmağa çağırış eləyən Amerika Birləşmiş Ştatları Qazaxıstandan ODKB kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı sülh məramları çıxanda Rusiyanı alqışlayırdı. İndi Rusiya hərbçilərinin sülh məramlarının Qarabağdan çıxması xoşunuza gəlmədi. Bakı Analitik Efirdədir, studiyada mənəm. Sıravi İsmail Yaşaroğlu qonaqlarımız. Parlamentin deputatı Ceyhun Məhmədov. Ceyhun Məhmədov, xoş gəlmişsiniz. Xoş gördük. Və hüquq üzrə fəlsəfə doktoru Çingiz Gənzadə. Çingiz Məhmədov, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Ceyhun Məhmədov, Birləşmiş Ştatların Dövlət Departamentinin sözcüsü məsələni şərh eləyərkən Rusiyanı etibarsız müttəfiq adlandırdı. Və ümumiyyətlə, niyə narazıdır Birləşmiş Ştatlar? Nədə onları narahat edən? Əslində, siz girişdə bu məsələyə çox geniş bir formada toxundunuz. Bu, həqiqətən ciddi suallar yaradır. Yəni, Dövlət Departamentinin sözcüsü bir cümlə ilə bu məsələyə fikir bildirir və Rusiyanı ittiham edir. Əslində, bizim gözlədiyimiz ondan ibarət idi ki, Amerika Birləşmiş Ştatları bu məsələyə fərqli bir münasibət sərgiləyəcək. Yəni, buradan Rusiya sülh məramlı kontingentinin çıxmasını alqışlayacaq. Çünki hər zaman müxtəlif hallarda Rusiya əleyhinə bəyanat verən, məsələn, bugün baxın, biz qeyd etdiyiniz Gürcüstanda, Moldovada, digər bölgələrdə baş verən proseslərdə Rusiyanın çıxmasına, uzaqlaşmasına və ya Gürcüstandan çıxmalı olduğunu bildirən Amerika bugün Ermənistan kimi bu məsələyə öz münasibətini... Bir fikri digəri ilə uzlaşmır. Əlbəttə, yəni uzlaşmır deyəndə biz onsuda əslində bunların nə qədər riyakar olduğunu, ikiyüzlü olduğunu birinci dəfə deyil görürük. Baxın, 30 il ərzində nə deyirdilər bizə? Deyirdilər ki, siz müharibə edə bilməzsiniz, siz işğalla barışmalısınız. Və indi də həmin siyasəti fərqli formada davam etdirirlər. Alqışlamaq əvəzinə, sevinmək əvəzinə, təbrik etmək əvəzinə narahatdırlar və bunu da öz sözləri ilə ifadə edirlər. Əslində, düşünürəm ki, bu cümlənin özündə də bir çox həqiqətlər var. Bugün elə ən etibarsız müttəfiqlərdən biri Amerikadır. Yəni, Rusiya ilə bağlı deyilir. Biz Amerika ilə Əfqanistanda əməkdaşlıq elədik, təhlükəsizlik məsələsində əməkdaşlıq elədik. Bugün Amerika açıq aydın Ermənistan tərəfini tutur və əslində ən etibarsız dünyada müttəfiqlərdən biri məhz Amerikanın özüdür və biz öz son bu proseslərdə də gördük və bu onu göstərir ki, həqiqətən də bu dövlətin və eyni zamanda onun kimi bu siyasəti həyata keçirən Fransa və digərləri yenə də eyni standartlarla, qərəzlə, ədalətsizliklə bu məsələlərə yanaşırlar. Əslində, bu çox böyük bir tarixi hadisədir. Bilirsiniz ki, Azərbaycanda bu kontingent bura gələndə çox müzakirə olunmuş. Yəni, bir mənalı qarşılanmış. Bə, bizimkilərin hətta bir çoxu deyirdilər ki, heç zaman getməyəcək, çıxmayacaq. Amma cənab prezidentin rəhbərliyi ilə Azərbaycan bunu bacardı və bu əslində böyük bir uğurdu və təqdir olunası bir məsələdir. Amma yenə də qeyd etdiyimiz kimi ikili standartlar, qərəzli yanaşma, ədalətsizlik də bu məsələdə özünü göstərir. Gürcüstan bir fərqli, Azərbaycan bir fərqli. Yəni, bunu biz Ukrayna nümunəsində də görürük. Bir tərəfdən Rusiya ittiham olunur, amma bizim məsələmizdə, Ermənistanla məsələdə biz ittiham olunuruq. Bu da həmin ziddiyyətlərdən bir başqasıdır. Çingiz müəllim, bu mövqeyi nümayiş etdirməyə Amerika Birləşmiş Ştatları nə vadar edir? Ümumiyyətlə, Rusiya hərbçiləri bəyəm Qarabağda qalmalıydılar ki? Bilirsiniz, bax, bu ABŞ Dövlət Departamenti sözcüsünün bu cür ifadələr işlətməyi bizdə başqa suallar yaradır. Yəni, Rusiyanı etibarlı tərəfdaş və müttəfiq olmamaqda günahlandıran bu açıqlama bizdə başqa sual yarandırır. Nəyə görə Ermənistan-Azərbaycan iki dövlət arasında Rusiya istər sülh məramlarına, istər Rusiya ordusuna münasibətdə fərqli davranış göstərirsiniz. Siz Ermənistan siyasi hakimiyyətini təhrik edirsiniz ki, Rusiyanın Ermənistanda olan hərbi bazasının vaxtından əvvəl çıxarılması ilə bağlı yavaş-yavaş ifadələr işlədin. Eyni zamanda Zvartnos
hava limanından Rusiya sərhədçilərinin yayda geri çəkilməsi və Ermənistan sərhədçilərinin orada artıq o sərhəd xidməti işlərini yerinə yetirməsini alqışlayırsınız və eyni zamanda Ermənistanın digər sərhədlərində olan Rusiya sərhədçilərinin çıxarılması məsələsini gündəmə gətirirsiniz. Burada zordan işləyirsiniz ki, bunlar getsin. Azərbaycanda könüllü gedəndə niyə bəs siz narahat olursunuz? Məqsəd nədir? Və bir tərəfdən də baxın, Fransanın, Amerikanın, ümumiyyətlə Avropanın siyasəti nəyə yönəlib? Cənubi Qafqazda Rusiyanın nüfuzunun azaldılması. Rusiyanın təsir dairəsinin azaldılması. Yaxşı, Ermənistanda bunu bayaq dediyim kimi müxtəlif vasitələrlə reallaşdırmağa çalışırsan, Azərbaycan da Cənubi Qafqaz bölgəsidir və burada könüllü şəkildə... Ümumiyyətlə məsələ Azərbaycana gəlib, sonra bütün əks qütblər birləşir. Tamamilə ədalətsiz bir yanaşmadır. Əgər iki ölkə arasında, iki ölkə liderlər arasında danışıq nəticəsində bu məsələ sülh yolu ilə həll olunursa, alqışlamaq əvəzinə sən artıq başlayırsan Rusiyanı ittiham etməyə və qıcıqlandırmağa. Başa düşülən deyil. Bu, bayaq ilində Ceyhun mənim dediyi kimi, bax, bu qərəzli və ikili yanaşmanın təzahürüdür. Mən belə hesab edirəm ki, biz bunu artıq uyğunlaşmışıq, öyrəşmişik. Çünki bu 30 il işğal dövründə və son bizim birinci, ikinci Qarabağ savaşı, antiterror tədbirləri, ondan sonra müxtəlif institutlarda, BMT-də, Avropa İttifaqında, Ermənistan, Fransa senatında çıxarılan o layihələr, müzakirələr, hamısı artıq bizi bir növ bunda immunitet yaradıb. Yəni, bu cür danışıqların bizə heç bir təsir ola bilməz və şükürlər Allah olsun ki, cənab prezidentin, Rusiya prezidenti ilə apardığı danışıqlar nəticəsində Azərbaycanda Rus əskərlərinin çıxarılması və öz ölkələrinə gedişi başlayıb və bunu alqışlayırıq. Cənab müəllim, Azərbaycan-Rusiya münasibətləri kontekstində istəyirəm məsələyə bir baxış eləyək. Azərbaycandan Rusiya hərbçiləri çıxmayacaq deyənlərə cavabımızı verdik. İndi də deyirlər ki, Rusiya hərbçiləri çıxırsa, demək ki, bir mina bastırıb çıxırlar, məcazi mənada. Yəni, onların bir planı var. Münasibətlərin indiki səviyyəsi və biz həm də qeyd eləməliyik Azərbaycan prezidenti ilə Rusiya prezidentinin şəxsi münasibətləri. Mən düşünmürəm ki, Rusiya hərbçiləri buradan çıxandan sonra bir alt niyyət qoyub çıxıblar. Çünki bu düşünülmüş və öncədən razılaşdırılmış bir məsələ idi. Bilirsiniz, burada əslində bugün Azərbaycan cəmiyyətində yəni Rusiya qarşı fərqli münasibətlər var. Və bizim bəzi özünü müxalifət adlandıran şəxslər də Qərbin dəstəyi ilə, maliyyə dəstəyi ilə zaman-zaman Azərbaycan hökumətini bu məsələdə ittiham edirdilər. Mənim çox yaxşı yadımdadır ki, biz hətta Şuşada eko aksiyalara başlayanda bəziləri deyir ki, bu nə mənasız tədbirdir, bu nəyə lazımdır, Azərbaycan nəyə nail olmaq istəyir. Bugün bu hadisələr baş verirkən mən düşündüm ki, baxın, biz hardan hara gəldik. Bəli. Yəni, Qarabağa girə bilməyən, Xankəndinə girə bilməyən, yavaş-yavaş girdik. Laçında mərhələli şəkildə hissə-hissə. Bəli, sərhədimizi quraşdırdıq və yəni, məntəqəsini yaratdıq. Və əslində, bilirsiniz, Rusiya tarixdə nə edib, hansı rol oynayıb, bu başqa. Müasir dövrə gəldikdə isə, Rusiya bizim qonşumuzdur, Rusiya böyük bir dövlətdir və biz Rusiya ilə münasibətləri qorumalıyıq. Biz Rusiyanı müdafiə etmirik. Bəzən bu fikirlər deyəndə kimlərsə deyir ki, Moskvanın adamıdır. Rus, bəli, Azərbaycanda çox geniş yayılmış bir məsələdir. Mən dəfələrlə bunun şahidi olmuşam. Biz müxtəlif verilişlərdə olanda baxırsan ki, bu fikirlər səsləndirilir, biraz da mübalağı ilə və müəyyən qruplar var. Söhbət ondan gedir ki, baxın, əslində 30 ildə baş verən bu münaqişəni Rusiya yaratmışdı, bəli. Amma kimin vasitəsilə biz həll etdik? Rusiyanın vasitəsilə həll etdik. Yəni, həmən bu Amerikada, Fransada, ATƏT-in mis qrupu olaraq bu prosesdə iştirak etmədilər. Cənab prezidentin siyasəti Azərbaycan övlətlərinin qətiyyəti, şücaəti və xalqımızın birliyi nəticəsində. Amma burada əlbəttə ki, 10 noyabr razılaşması kimin vasitəsilə ilə imzalandı, ümumiyyətlə proseslər kimin nəzarəti ilə gedirdi, Rusiya burada amili kifayət qədər yüksəkdir. Və Azərbaycan Rusiya ilə bir müttəfiqlik sənədi imzalayanda, ümumiyyətlə münasibətləri qoruyanda da cəmiyyətdə bu biz fərqli yanaşmaları görürdük. Amma bugün baş verənlər onu göstərdi ki, həqiqətən, cənab prezidentin rəhbərliyi ilə Azərbaycan çox uzaq görən, prinsipial, qətiyyətli bir siyasətə həyata keçirir. Yəni, bugün tərəzinin bir gözünə Rusiya-Ermənistan münasibətlərini qoyaq. Təəssüf ki, bugün
Ermənistanın bu siyasətini də bir qəhrəmanlıq kimi təqdim edənlər var. Tamamilə yanlışdır. Ermənistan Rusiya ilə münasibətinin gərginləşməsi həm bölgəmiz üçün, həm Ermənistan üçün ciddi problem yaradacaq. Və o mənada burada həm cənab prezidentin apardığı siyasət, həm Rusiya dövləti ilə bizim düzgün münasibət qurmağımız, iki ölkə lideri arasında dostluq əlaqələri onu apardı, çıxartdı ki, artıq Rusiya sülh məramları hətta müzakirələr gedirdi ki, 5 ildən sonra uzadılacaq, yox, ruslar buradan çıxmayacaq. Müddətdən də əvvəl özləri artıq bizim bölgəmizdən çıxdılar və bu bir böyük uğur kimi mütləq qiymətləndirilməlidir. Çingiz müəllim, siz də üç tərəfli bəyanatı xatırlayaq. Üç tərəfli bəyanat imzalanarkən orada istifadə olunan sözlər və hazırlanan müddialar öncədən planlaşdırılan bir ssenarinin tərkib hissəsi idi. Müvəqqəti yerləşdirilən sülh məramlı qüvvələr sözü 2025-ci ilin xüsusilə qeyd olunması sözsüz ki, Azərbaycanın təklifi olub və Azərbaycanın qətiyyətini olub. Sözsüz. Bilirsiniz, orada bəzi məqamlar vardı. Təbii ki, biz bəzən bunu deyirdik, amma bu rəsmi dildə bunu heç vaxt qabardılmırdı. Rusiya, baxın, razılaşma olandan bir gün sonra həmən o sülh məramları Ermənistan vasitəsilə Qarabağa yerləşdirdi və sonra onun sayını artırmağa çalışdı və müxtəlif adlarla orada tikinti və s. etməklə saylar artırıldı. O vaxtda 1960 səhv etmirəmsə əsgərin olması idi və konkret texnikalar vardı. Amma indi qat-qat yəni sayı çoxdur. Və təbii ki, ola bilər gələrkən məqsəd bu idi ki, yəqin uzun müddətli qalınacaq. Çünki antiterror... Hadisələri necə inkişaf eləyəcəyindən xəbərsiz idi? Antiterror tədbirləri belə bəlkə də onların ağılına gəlmirdi. Nə olacaq və cənab prezidentin də dediyi kimi nəyi necə və nə vaxt etmək qərarını məhz 19 sentyabrda verdi və ondan sonra təbii ki, sülh məramları üçün hər hansı bir şans qalmadı. Amma sizin dediyiniz o 10 noyabr sazişinə görə onlar 25-ci ilin noyabrına qala bilərdilər və hətta 25-in mayın 10-unda biz 6 ay qalmış buna öz münasibətimizi bildirmişdik. Mən ora gəlirəm. Amma o dövrdə Rusiyadan belə bir təkliflər ola bilərdi. Yəni biz onu bilməsək də əslində sülh məramları hansısa bir hüquqi status verilməlidir və parlamentdə bu keçməli idi, ratifikasiya olunmalı idi, parlament buna status verməli idi. Və heç bir status verilmədən, o da cənab prezidentin düşünülmüş və balanslaşdırılmış siyasətidir ki, bu gün yəni razılaşma olanda onun qarşısını kəsə biləcək hansısa bir qərar və yaxud da qətnamə olmasın. Və heç bir hüquqi status olmadan məhz o üç tərəfli sazişə görə gəldilər və bu gün də sizin dediyiniz kimi yəni prezidentlərin şəxsi razılıq əsasında yavaş-yavaş çıxıb getməyə başladılar. Və 2010-da gələndə istək arzu necə idisə, Azərbaycan dövlətinin apardığı siyasət və eyni zamanda Qarabağ bölgəsində bizim konstitusion quruluşunun tam bərpası istiqamətində apardığı hərbi əməliyyatlar Rusiyanı da vadar etdi ki, bizim təkliflərlə razılaşdılar və bugün Qarabağdan getmək qərarını görmüşük və xeyli artıq kadrlarda da görünür. Elə birinci olaraq Kəlbəcərdə Xudavəng yəni kilsəsinin ətrafından onların çəkilməsi bu əslində bir çox ciddi məsələdir. Yəni orada bilirsiniz ki, o dinlərin toqquşması məsələsi var və oradan da getmələri artıq o işarı verir ki, yəni biz buradan çəkildiksə aşağı ərazilərdə olan hissələr də yavaş-yavaş gedəcək. Rusiya Kremlin sözçüsü Peskovun da açıqlamasında qeyd olunur ki, bu proses yavaş-yavaş davamlı olacaq və artıq orada qoşunların qalması üçün heç bir zəmin yoxdur. Cəmal, necə düşünürsünüz? Nə qədər vaxt çəkər Rusiya sülh məramlı kontingentinin tamamilə Azərbaycandan çıxıb getməsi? Mənə elə gəlir, artıq məsələ həll olunubdur. Yəni, əsas odur ki, bu prosesə başlanılıb və Azərbaycan tərəfinin də rəsmi açıqlaması var. Bildiyiniz kimi, cənab prezidentin köməkçisi Hikmət Hacıyev də bu məsələyə öz münasibətini bildirdi. Artıq onlar kadrlarından da göründüyümüz kimi başlayıblar prosesə. Yenə də deyirəm, əslində bilirsiniz, proseslər o qədər sürətli gedir ki... Və yumşaq siyasətdən istifadə etdik. Nə biz onları qovmadıq, nə də onlar küsübü getmədi. Əlbəttə, bilirsiniz, bu cənab prezidentin siyasəti elə bir siyasətdir ki, əksər hallarda proqnozlar yəni, fərqli verilsə də, cənab prezident fərqli bir gedişat edərək, bəzən də mat qoymağa yaxşı bacar. Əslində, reallıq idi. Cəmiyyətin çoxu düşünürdü ki, Rusiyada israr edəcək ki, bir 5 il ən azı bu proses uzadır. Rusiyada deyəndə ki, gələcəklər inanmırdılar bizə. Əlbəttə ki. Yəni, bu, amma reallıq odur ki, mən yenə deyirəm, sorğu aparsaydınız,
Bizə ən çox verilən sual nə idi ki, ruslar nə vaxt çıxırlar, ümumiyyətlə çıxacaqlarmı? Çıxacaqlarmı? Yəni 99.9-un yanaşması o idi ki, rus bura gəlsə çıxmayacaq. Mən indi o keçmişə çox qayıtmaq istəmirəm, o bəzi müxalif qüvvələr var. Adlarını dəyişdirəcəklər, qulaqlarını kəsəcəklər. YouTube kanalında bəli və müxtəlif kanallarda Rusiya Azərbaycanı işğal edib, Azərbaycan suveren deyil, Azərbaycanın müstəqilliyi getdi falan. Bizə həmin dövrdə bu gedişat lazım idi, o gedişatı biz etdi. Ona görə əsas odur ki, rəsmi açıqlama var, iki ölkə lideri bu məsələ barədə razılaşıb, prosesə başlanılıbdır. Mən hesab edirəm, ən qısa müddətdə də bu baş verəcək. Əsas rəsmi yanaşma var, rəsmi açıqlama var, razılaşma var və bu razılaşmaya əsasən də öz istəkləri ilə, könüllü formada razılaşma ilə gedirlər. Yəni, biz onları buradan zorla çıxartmırıq. Necə ki, bugün Ermənistan o siyasəti həyata keçirir. Biz ustalıqla, strateji müttəfiqli ilə, razılıqla bu prosesi irəliyə doğru aparır. Çingiz müəllim, bilirsiniz də suallar bitmir. Dövlət hansı qərarı verirsə versin, hər zaman yeni suallar yaradan fərdlər çıxır. Soruşurlar, niyə antiterror tədbirləri bitən kimi Rusiya sülh məramları çıxmadı və antiterror tədbirlərindən sonra demişlər, axı Rusiya sülh məramları burada mina təmizləyəcək. Nə oldu o məsələnin axırı? Bilirsiniz, antiterror tədbirləri zamanı 4 rus hərbisi də həlak oldu. İndi onun günahı Ermənistan tərəfində oldu, hardan oldu. Yəni, döyüş araşdırılırdı. Amma, baxın, Rusiya buna ciddi reaksiya vermədi. Və döyüş bölgəsində olan sülh məramlar tələfat verə bilər. Amma bu sülh məramların tamamilə getməsi ilə bağlı məsələlər gündəmə gələndə təbii ki, qeyd olunduğu kimi o vətən şüvənlər İctimai rəyə təsir edirlər ki, onlar heç vaxt getməyəcək. Rus bir yerə girdisə, yəni oradan çıxan deyil və s. Mən indi sizin sual verdi, Zeyhun Məhəmə, bir şey yadıma düşdü. Bütün dünya demək olar ki, indi bir neçəsi neytral qalıb, Ukraynaya niyə kömək eləyir? Rus qoşunları Ukraynadan çıxsın. Və biz burada xoş məramla, lazım gəlsə, gülçüsəklə onları yola salırıq. Onda ABŞ Dövlət Departamentini narahat eləyən nədir? Bax, bu suallara cavabı özləri bilir, biz də bilirik, amma könül bulandırmaqdan başqa bir işləri yoxdur. Və ümumilikdə antiterror tədbirlərindən sonra Rusiya sülh məramları dərhal çıxa bilməzdilər. Çünki xatırlayırsınız da, Paşinyan hələ antiterror tədbirlərindən öncə deyirdi ki, sülh məramlarının müddətini bir 20 ildə artırmaq lazımdır. Ondan sonra parlamentin sədri deyirdi bunu və s. Amma tədbirlərdən sonra dərhal niyə çıxmalılar? Çünki biz dəfələrdən, beynəlxalq təşkilatlardan üzrə qalanda dedik, sərhədlərimiz açıqdır. Mən dünən də bir televiziya kanalında dedim, bir daha təkrar edirəm. Azərbaycanda yeganə quru sərhədi Laçın keçid məntəqədir, Ermənistanın üzrünə açıqdır. Qarabağdan gedən ermənilərin geri qayıtışına maniyə yoxdur, amma digər yerlərdə quru sərhədlərimiz bağlıdır. Və biz təkliflərimizi verdik və gözlədik. Və xeyli müddət verdik. Hətta Xankəndidə və digər Xocalı və s. olan ermənilərin o evlərinə belə Azərbaycan əskəri girmədi. Qapılara qıfıl vurub, sahibini gözlədik görək, hələ bu sahibi burada qanunu məskunlaşıb, qanunsuz məskunlaşıb. Amma zaman keçir, artıq 6 aydan çox müddət keçib. Sentyabrın axırından təxminən bir 6 ay. Ya biz bunu belə müddətsiz gözləyə bilmərik. Gəlirsiniz, nə vaxt gəlsəniz bu məsələyə münasibət bildirəcək. Amma indi sülh məramlar kimi qoruyacaq? Orada qalan az sayda olan erməniləri Azərbaycan tərəfi özü himayə eləyir, onları müəyyən yerlərə yerləşdirdi, isti yeməklər, paltarlar və s. Və Xan kəndində olan bəzi ermənilər açıq müsahibələr verirlər. Azərbaycandan oturub çay içirsə müsahibə verirlər. Hansı ki, elə əvvəldən orada məskunlaşıblar, onların yaşamaq hüququ təmin olunub. O baxımdan artıq və vəziyyətlərindən bəli, bu müddət keçdikdən sonra elə mən dünən Markovunda ya bugün idi Rusiya politoloq Markovun çıxışında da fikir verdim. Deyir ki, artıq o, Rusiya sülh məramlarının orada edə biləcəyi bir şey qalmayıb. Yəni mənasız qalış və mənasız xərclərdir. Bir tərəfdən də nəzərə alsaq ki, Rusiya Ukrayna ilə müharibə vəziyyətindədir. Yəqin ki, ordudur, texnikadır, istifadə etmək üçün də maraqlı dollar üçün. Yəni, belə bir şəraitdə ordunun müəyyən bir hissəsinin azacıq ya çox olması fərqi yoxdur. Gətirib başqa bir yerdə, mənası yerdə saxlamağı sabah Rusiya siyasi hakimiyyəti üçün də bağışlamaz dolar ki, nə ehtiyac vardı onu da orada saxlamaq. Ona görə zaman yetişdi və şükür Allaha ki, yola düşüblər, yavaş-yavaş geçsinlər və yolları da açıq olsun, bir daha geri qayıtmasınlar.
Cəhəm mənim, Azərbaycan-Rusiya münasibətlərindən danışmamışdan əvvəl Rusiya üçün Cənubi Qafqaz həmişə vacib nöqtə olub. Bu proses və bundan sonra hadisələrin gedişatı Rusiyanın Cənubi Qafqaz siyasətinə necə təsir eləyəcək və Azərbaycan-Rusiya münasibətlərinin buradakı inkişaf fonunu necə dəyərləndirirsiniz Ermənistan-Rusiya münasibətləri fonunda? Biz nəzər almalıyıq ki, ümumiyyətlə Cənubi Qafqaz bölgəsi Rusiya üçün Ukraynadan az əhəmiyyətə malik bölgə deyil. Yəni, Rusiyanın tamamilə Cənubi Qafqazdan çıxmaq fikri yoxdur. Azərbaycan elə bir uğurlu siyasət həyata keçirdi ki, Rusiya baxdı ki, artıq bizdə, Qarabağda qalmağa ehtiyac yoxdur. Yəni, haqlı bir sual çıxır ki, əgər orada erməni yoxdursa, bunlar kimi qoruyurlar və hansı addımlar atırlar. Amma biz prosesin biraz da dərininə gedəndə, ilk günlərdə Rusiya bölgədə çox ciddi addımlar atmağa başlamışdı. Yəni, evlər tikirdi, humanitar yardım göstərirdi, məktəblər və s. Amma Azərbaycan elə bir siyasət həyata keçirdi ki, artıq onların orada özləri bu qərara gəldilər ki, onların orada artıq mövcudluğa heç kimə lazımdır. Və bizim Rusiya ilə münasibətlərimiz elə bir formadadır ki, Rusiya bizi özünə müttəfiq hesab edir. Etibar edir və güvənir. Güvənir. Yəni, bu böyük bir məsələdir. Çünki amma artıq Ermənistana güvənmir. Əslində, bu son proseslərə qədər, münaqişəyə qədər, Rusiya daha çox Ermənistanı bir etibarlı tərəfdaş kimi qəbul edirdi və dəstəkləyirdi. Amma sonraki dövrdə onlar əmin oldular ki, əslində etibarlı tərəfdaş Azərbaycandır. Yəni, Azərbaycan heç zaman Rusiya, ümumiyyətlə, hansısa bir dövlətə xəyanət etməyib. Bizim yəni, siyasətimiz dürüst, vicdanlı bir siyasətdir və o mənada bugün yəni, Qarabağdan sülməramlı kontingentin getməsi o anlamı bir gəlmir ki, Rusiya Cənubi Qafqazdan çıxır. Rusiya bugün narahatdır Ermənistan ərazisində qərbin möhkəmlənməsindən. Çünki əslində bugün qərbin əsas məqsədi Ermənistanda Rusiyaya yeni bir cəbhənin açılmasıdır. Rusiyanın zəiflədilməsidir və Rusiyanın Ermənistana təsirinin qarşısının alınmasıdır və eyni zamanda da tamamilə Rusiyadan qoparılaraq qərbə yönləndirilməsidir. Və əslində ona görə də mən düşünürəm ki, hazırdakı təhlükə ondan ibarətdir ki, Rusiya Ermənistandakı prosesləri izləyir. Biz bir tərəfdən münaqişəmizi həll etdik, amma yaxın dövrdə mən gözləyirəm ki, Ermənistan biraz da Rusiya ilə münasibətləri gərginləşdirsə, hətta Rusiya hərbi müdaxiləni belə Ermənistana həyata keçirə bilər və tətbiq edə bilər. Çünki bugün Ermənistan çox ciddi bir prosesə başlayıbdır. Rusiya iqtisadi rıçaqlardan istifadə edəcək. Ən sonunda da mən düşünürəm ki, yəni Ermənistan özünü Ukrayna ilə müqayisə etməsin. Ermənistan kiçik bir ərazidir, ordusu tamamilə dağıdılıbdır. Qərb də artıq arsenalı tükənibdir, maddiyyatda tükənib. Əslində, Qərb Ukrayna-Ukrayna-Ukrayna qurban verdi. Yeni xəritələrdən yəqin ki, xəbəriniz var. Artıq Qərb özü yeni bir plan üzərində işləyir və bu çox açıqlanmasa da Ukraynanı məcbur edirlər ki, siz Rusiya ilə razılaşmalısınız. Və o anlamda növbəti mərhələdə bəzi proseslərin getməsi ehtimal olunur. Amma bizim üçün önəmli odur ki, biz Rusiya ilə münasibətlərimizi sağlam zəmində qura bilmişik. Çingiz müəllim, Azərbaycan-Rusiya münasibətləri ilə bağlı fikirlərinizi öyrənək. Həm də Ermənistan-Rusiya münasibətlərinə prosesləri necə təsir edəcək, hadisələrin gedişatını necə görürsünüz? Mən Azərbaycan-Rusiya münasibətlərində bir məqama da toxunmaq istəyirəm. Xatırlayırsınızsa, Ukraynada müharibə başlamamışdan 2 gün öncə, 22-ci ilin fevralın 22-sində cənab prezident Moskvada Rusiya prezidenti ilə Azərbaycan arasında bir müttəfiqlik və əməkdaşlıqla bağlı böyük bir saziş imzaladılar. Və artıq Rusiya-Azərbaycanın... O müqavilə imzalanan gün heç kəsin ağlına gəlməzdi ki, Rusiya-Ukrayna müharibəsi başlayacaq. Bəli, və 2 gün sonra Rusiya-Ukrayna müharibəsi başladı. Yəni, bu saziş imzalanarkən, hətta bu sazişə görə də o bayaq dediyimiz müxalifat, radikal müxalifat, Nəbim Qərbin tapşırığını yerinə yetənlər
ağzı göstərdilər, danışmağa başladılar. Amma biz unutmamalıyıq ki, Rusiya bizdən qonşu dövlətdir, güclü dövlətdir və orada bizim bir neçə milyon soydaşımız var və Rusiya ilə müttəfiqlik sazişi əslində Azərbaycanın təhlükəsində xidmət edən məqamlardan biridir. Və bir şey də deyim, o bir dəfə beləsən bu kanalların birində dedim, o sazişin 18-ci maddəsində yazılır ki, tərəflər, yəni Rusiya Azərbaycan tərəfi separatizmə və terrorçuluğa qarşı birgə mübarizə aparırlar. Mən o zaman deyirdim ki, əslində bu müqavilədən sonra Qarabağda separatizmin kökün kəsilməsinə Rusiya sülh məramları bizə kömək etməlidir. Çünki onlar Rusiya dövlətinin orada sülh məramlı adına hərbçiləridir. İndi bunu etməsələr də, amma bugün artıq bu yaranan münasibətlər, Rusiya-Azərbaycan münasibətləri ən yüksək səviyyədədir və bunu alqışlamaq lazımdır. Düzdür, biz heç bir dövlətin hərbi hissələrinin, əsgərlərinin Azərbaycanda olmasını qəbul edə bilmərik və bizim suverenliyimizə bu ziddir. Amma bununla bərabər güclü dövlətlərlə biz niyə yaxın münasibətdə olmayaq, əməkdaşlıq etməyək, müttəfiqlik etməyək və bu münasibətləri alqışlamaq lazımdır. Amma yenə də deyirəm, suverenliyimizi və müstəqilliyimizi qorumaq şərti ilə. Ermənistanda tamamilə başqa bir situasiyadır. Azərbaycanda Azərbaycan xalqının və dövlətinin milli və dövlət maraqlarını qoruyan və həyata keçirdən bir siyasi lider var. Ermənistanda isə Qərbin əlində bir alətə çevrilmiş və Qərbin köməkliyi ilə Sorosun xətti ilə hakimiyyətə gəlmiş oyuncaq bir rejim var. Bugün Ermənistan hakimiyyətini Qərb danışdırır. Rusiyaya qarşı da və digər elə Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmamasına görə də məsuliyyət yenə də Qərbin üzərinə düşür. Ona görə fərqli situasiyalardır və mən belə hesab edirəm ki, həm Rusiya ilə, həm də bölgədə olan digər dövlətlər Azərbaycan əməkdaşlıq, dostluq və müttəfiqlik imkanlarından istifadə etməlidir. Bu bizim dövlətimizin təhlükəsizliyinə zəmanət verən amillərdən biridir. Cəhəm müəllim, biz xarici məsələlərdən danışdıq, istəyirəm biraz daxildəki bizi tam eləyən, bizi müxtəlif dövrlərdə satqın adlandıran, bizi müxtəlif dövrlərdə Rusiyanın, bəzən Moskvanın adamı adlandıran və indi son iki gündə susub heç bir söz deməyən həmin o fərdlərə üzümüzü tutaq. Nə oldu? Əslində, bilirsiniz, mən düşünürəm ki, siyasi etiqa bu cür məsələlərdə öz səhvini etiraf etmək tələb edir. Yəni, bu İttihamlar ilk dəfə deyil. 10 noyabr razılaşması niyə imzalandı? Bayaq dedim, bu ekoaksiyalar niyə keçirildi? Rusiya sülh məramları niyə gəldi? Azərbaycan Rusiya ilə niyə bu müttəfiqlik bəyanaməsini imzaladı? Və s. davamlı olaraq Azərbaycanı, Azərbaycan liderini, cənab prezidenti çox təəssüf ki, satqınçılıqda ittiham edən həmən bu qüvvələr özləri ifşə olundular. Özləri etiraf etməlidirlər ki, bu gün nə baş verir. Həmən onlara maliyyə ayıran, həmən onları dəstəkləyən, onları danışdıran qüvvələr bu gün sevinmək əvəzinə kədərlənirlər. Yəni, həmən o Qərbin Amerikası olsun, Fransası olsun və baxın, hanı reaksiya? Heç bir reaksiya yoxdur. Yəni, olan reaksiyada tamamilə quru və eyni zamanda sevinmək yox, daha çox niyə belə oldu, niyə bu baş verdi düşüncəsi ilə bir yanaşma var. Ona görə bu cür insanlar, bu cür özünü müxalif adlandıran şəxslər, çünki mən nəyə görə deyirəm, əslində bu 3 il ərzində mən dəfələrlə bu kimi verilişlərdə, bu Rusiya ilə bağlı məsələlərdə bu indiki həqiqətləri mən demişəm, ən çox nə sual verilirdi, Xankəndiyə nə vaxt giririk deyirəm, az qalın. Deyirdilər ki, ümumiyyətlə Xankəndi mümkün deyil. Xatırlayırsınız, biz girə bilmərik ora. Yəni, bu xəyaldır. Və Azərbaycan... Xankəndi kimi də bir çox belə mümkünsüzlər var idi ki, sonradan mümkün oldu. Bəli, hamısı mümkündür və bugün artıq bunlar hamısı gerçəkləşibdir. Və həmin insanlar əlbəttə xəcalət hissi keçirməlidirlər. Və ən azından gələcəkdə bilmədikləri məsələlərə, anlamadıkları məsələlərə reaksiya verməməlidirlər. Sizin dediyiniz kimi, bəziləri qulaqlarını kəsmək istəyirdilər, indi kəsə bilərlər. Çünki bir dəfə yox, bir neçə dəfə onlar bu prosesdə uduzdular. Yəni, onlarla məsələni qeyd edə bilərik ki, hər dəfə dövləti ittiham edirdilər, cənab prezident ünvanı ittihamlar səsləndirdilər, ki, Azərbaycan dövlət marağı qurban verildi, Rusiya artıq gəldi Azərbaycana, işğal etdi, baxın nə baş verir. Və burada bir məsələ var. Mən düşünürəm ki, bugün Rusiya sülh məramları bu bölgəni tərk edirsə, Avropa İttifaqının da Ermənistandakı missiyası da bu bölgəni tərk etməlidir. Yəni, biz bu bölgədə
kənar qüvvələri tamamilə uzaqlaşdırmalıyıq. Çox düzgün məqama vurğuladınız, haqlısınız. Çingiz müəllim, bir cümlə sonda siz də sapı özümüzdən olan baltalar, vətən xainləri adlandırıram mən onları. Bilirsiniz, bir şey xatırladım. Antiterror tədbirlərindən sonra onların canfəşanlığı ki, heç vaxt bu olmayacaq, orada separatizm kökü kəsilməyəcək. Tədbirlərdən sonra Cənab Prezidentin Xankəndində bayraq qaldırmasını belə başladılar ki, niyə gec qaldırdı bayraq? Yəni, bunlar başa düşmək istəmirlər ki, təhlükəsiz tədbirləri həyata keçirilməlidir. Dövlətin qarantı və simvol ora gedir, dövlətin adından danışan şəxs ora gedir. Yəni, hər şeydə bir bəhanə axtarmağa çalışırlar və indi yer gəmişən qeyd edeyim, ayın 21-nə görə miting keçirmək istəyirlər. Kimə lazımdır? Geosiyasi vəziyyətə baxaq, Kürdistanın daxili prosesləri görürük, mitinglər başlayıb. Ermənistan bizdən düşmən bir mövqeydə. İran-İsrail arasında atışmalar və 300-dən çox raketin bir tərəf atılması əzə İsrail nə edəcək İrana bilinmir. Belə bir məqamda ölkə daxilində ictimai-siyasi sabitliyi pozmağa xidmət edən adamların hərəkətinə bir qiymət verilmək olar. Yəni, xarici kəşfiyyata, xarici dövlətlərə işləyən şəxslər, həm də milli satqınlar. Yəni, mən əminəm ki, Azərbaycanda sağlam düşünən heç kəs onların bu çağırışına getməyəcək. Xüsusilə indi son günlər sülh məramlarının da yola salınması onların bəhanələrin biraz da kəsilməsinə xidmət elədi. Təşəkkür Allah xalqımızı qorusun, dövlətimizi qorusun. Təşəkkür edirəm müsahibəyə vaxt ayırdığınız üçün və studiyamıza gəldiyiniz üçün. Qeyd edək ki, qonaqlarımız parlamentin deputatı Ceyhun Məmmədov və hüquq üzrə fəlsəfə doktoru Çingiz Qənzadə idi. Bəli, sülh məramların Rusiya hərbçilərinin Qarabağdan çıxması mövzusunu müzakirə etdik. Ötən verişimizdə də qeyd elədiyimiz kimi. Dövlətin ağlı İlham Əliyevin ağlıdır. Sözünüzü və özünüzü qoruyun. Salamat qalın.